Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar, efirdə biznes xəbərləridir. Doğru alış-verişin ünvanı olan Bravo mağazalar şəbəkəsi yeni Bravo Express mağazalarını sizlərin ixtiyarına verib. Bugündən etibarən Xəqani küçəsi 26/32 ünvanında yerləşən keçmiş Tahir mağazasının yerində Bravo Express fəaliyyət göstərəcək. Mağazada minimum qiymətə, maksimum keyfiyyətli məhsullar müştərilərə təqdim olunur. Gündəlik alış-verişin doğru ünvanı olan Bravo mağazalar şəbəkəsi yeni bir ekspres mağazası ilə sizə daha yaxın olacaq. Bugündən etibarən artıq Bravo Express Xəqani küçəsi 26/32 ünvanında müştərilərinin ixtiyarına verilib. Minimum qiymətə maksimum keyfiyyət devizi ilə tanınan Bravo Express-də həm ərzaq, həm də qeyri-ərzaq məhsullarının zəngin çeşidi təqdim olunur. Burada açılmağına biz çox razıyıq. Ona görə ki, biz elə burada yaşayırıq. Bravo biz üçün çox uzaqda idi, ən yaxını gəncliyi idi. Çox şad olduq ki, şəhərin mərkəzində də belə bir Bravo mağazını açıldı. Bravo İngiltərədə pərakəndə satış sahəsində aparıcı brend olan Waitrose və Fransanın pərakəndə satış üzrə dünyaca məşhur brendi sayılan Casino ilə ekskluziv əməkdaşlıq sayəsində çox rəqabətli qiymətlərlə beynəlxalq brendləri Azərbaycana gətirir. Bravo Express-in peşəkar işçi heyəti həftənin 7 günü, səhər saat 8-dən gecə 12-dək fəaliyyət göstərir. Məhsulların təzəliyinə, halal kəsimi və keyfiyyətinə tam əmin ola bilərsiniz. Mağazalar şəbəkəsi gələcəkdə belə Express mağazalarını açmaqla sizə daha yaxın olacaq.